Salam, 2018-ci ilin qəbul imtihanıdır, iyul ayında keçirilən qəbul imtihanıdır. 51-ci sualda deyir ki, həm qarışqa turşusu ilə, həm də qliserinlə reaksiya daxil olsun. Baxın, qarışqa turşusu və qliserinlə reaksiya daxil olan misk hidroksiddir. Yəni, cavab D variantı. 52-ci misalda metil amin verilmişdir. Baxın, metil amin bu maddədir. Demək, birli amindir. Əgər NH2 varsa, birli amindir. Və molekulun atomların sayını soruşur. Demək, 4, 3, 7. Yəni, cavab C variantı. 53-cü misalda, demək, N-in yerinə 1 qoyuruq. Digər N-in yerinə 1 qoyuruq. Alınır, alınan maddəni soruşur, sirke turşusu ilə metil spirtinin reaksiyasından alınan maddə, birinci spirtin adını deyirik, metil, ikinci turşunun adını deyirik, asetat. Metil asetat. Yəni cavab Y variantı. 54-cü misalda deyir, hamısı sabit valentlidir, cavab Y variantı. 55-ci misalda baxın 55-ci misal istil effekti həmişə burada yazılır. Əmələ gəlmə istiliyi. Budur yanma istiliyi. Budur əmələ gəlmə istiliyinin dediyinə görə künü böləcəyik. Alüminiyum qarşısını eləyəcək Q bölə 2. Cavab B variantı. Virsu reaksiyası üçün hansı ifadə doğru deyil? Baxın, bir virsu reaksiyası qeyd eləmişəm. Gördüyünüz kimi, ümumiyyətcə karbonun valentliyi dəyişmir, cavab Y variantıdır. Yox, D variantıdır, karbonun valentliyi dəyişmir. Bütün alkan almaq olmur doğrudur, çünki metan almaq olmur. Oksidləşmə-redoksiya reaksiyasıdır, elə buradan görsəniz ki, bəsit maddə varsa oksidləşmə-redoksiya reaksiyasıdır. Karbon zənciri uzanır doğrudur, hibrid vəziyyəti dəyişmir doğrudur. SP3, SP3, SP3. 57-ci misalda duru sulfatdan həmişə hidrogen ayrılır, ona görə cavab B variantıdır. 58-ci misalda hansı reaksiyadan hidrogen alınmır? Təbii ki, demək, əsası oksidlərin üzərinə su gəlsək, alınır əsas. Yəni, buradan əlavə hidrogen ayrılmış. Ona görə cavab Y variantı. 59-cu misalda qələbi metal oksidi və peroksidi. Qələbi metallar bir valentli olur. Qələbi metal oksidi və peroksidini qeyd eləmişəm. Kütləsi 204-dür. Demək ki, 4X üstə gəl. 48 bərabərdir 204. 48-i bu tərəfə keçirdirik. 4x bərabərdir 156. X də bərabərdir 39. Yəni cavab D variantı. C3H6 biz bilirik ki, CNH2-dir. Yəni alkendir. Ya da ki, tisikloalkandır. Cavab burada A variantı. 61-ci misalda demək maddənin kütləsini verib, demək 20 qram maddədir. Birinci 20 qram maddədir və 180 qram sudur. 180 üstə gəl 20 eləyir 10%. İkinci isə 40 qram maddədir, 160 qram sudur. Yəni 40 üstə gəl 160 vur 100. Təbii ki, burada vur 100. O da eləyəcək 20%. Yəni, buradan nəticəyə gəlmək olar ki, omega 1 kiçikdir omega 2-dən. 2 omega 1 bərabərdir omega 2-yə. Yəni, cavab 1-3. B variantı. Sonra nadir rast gəlinən mineralı soruşur. Burada cavab almazdır. A variantı. Sənədə gübrə alınır. Burada cavab D variantı. Diamorfos alınır. Sonra 64-cü misalda deyir, əsas yarım qrup üzrə hansı ifadə doğru deyil? Əsas yarım qrup üzrə. Demək, yuxarıdan aşağı reduks ediciliyi azalır, yanlışdır. Soldan sağa atom radiusu artır, yanlışdır. Yuxarıdan aşağı atom radiusu azalır, yanlışdır. Yuxarıdan aşağı elektron mənfili artır, yanlışdır. Soldan sağa oksidləşdirici artır, doğrudur. Cavab Y variantıdır. Sonra 65-ci misalda NH4 xlor ilə
natrium hidroksidin reaksiyasından alınır. Natrium xlor, üstəgəl NH3, üstəgəl su. Əslində buradan NH4OH alınır. NH4OH davamsızdır, parçalanır NH3-ə suya. NH3 kəskinliyi qazdır və suda yaxşı həll olur. Cavab 1-2 D variantı. 66-cı misalda sulfatdan 5 dənə çöküntü var. Baryum, kalsium, stransium, plümbüm, gümüş. Xlordan da 2 dənə çöküntü var. Gümüş xlor, plümbüm xlor. Əlavə HG2 xlor 2, yəni civə 1 xlorid də çöküntüdür. Əlavə olaraq deyim. Burada cavab B variantıdır. 67-ci misalda bir atomlu spirtlərin homoloji sırasında 4-cü nümayəndəsinin kütləsini soruşur bizdən. Spirtlər, bir atomlu spirtlər elə birdən başlayır. Elə 4-cü nümayəndəsi 4 olacaq. C4H9OH. Kütləsini hesablasaq 48, 10, 16. 58. 58, 16, 74 eləyir. Cavab A variantı. 68-ci misaldan birinci reaksiyadan kalium xlor alınır, ikinci reaksiyadan kalium flor, üçüncü reaksiyada kalium brom. Yadınızda qalsın, flor, kalium florlu birləşmələr yalnız ərəntinin elektrolizindən alınır. Burada isə deyir, suda məhlumun elektrolizindən almaq olar. Ona görə cavab 1 və 3-dür. Əlavə olaraq deyim ki, aktiv metallarda yalnız ərəntinin elektrolizindən alınır. 3 mol kalium oksid almaq üçün neçə qram kalsium karbonat parçalanmaq lazımdır? Neçə qram? X qram. Normalda kalsium karbonatın 100 qramdır və normalda kalsium oksid 1 mol alınır. X də bərabərdir 300 qram. Yəni cavab Y variantı. 70-ci misalda reaksiyalardan deyir hansında göy rəngli çöküntü alınır. Birinci reaksiyadan alınır gümüş xlor plus mis nitrat. Gördüyünüz kimi burada gümüş xlor çöküntüsü alınır və ağ rəngli çöküntüdür. İkinci reaksiyada mis hidroksid plus kalium xlor alınır. Mis hidroksid demək göy rəngli çöküntüdür. Və üçüncü reaksiyada isə mis sulfat plus H xlor alınır. Heç burada çöküntü alınmır. Ona görə cavab yalnız 2 C variantı. 71-ci misalda amonium nitratın parçalanmasını qeyd edib. Azot -3-dən -1-ə gedir. Digər azot -5-dən -1-ə gedir. Cavab 3-4 C variantı. Nitro birləşməni göstərin. Nitro birləşmələr RNO2-dir. Yəni cavab 4 və 5. RONO2 isə mürəkkəb efirlərdir. 73-cü misalda deyir ki, yenə eyni reaksiya, eyni düsturdur. Demək, X-i soruşur, 3 üstü 30 böl 10, o da bərabərdir 27. Cavab 27-dir. 74-cü misalda deyir ki, demək ki, 7,8 qram benzolun ferum-brom katalizator iştirakı ilə bromla reaksiyasından alınan brom-benzolun kütləsini hesablayın. Birbaşa da yazmaq olar. CH6 xətt çəkib, CH5 brom da yazmaq olar. Fərqi yoxdur. Demək, burada qeyd eləyək. 7,8-ə X, normalda isə 78-dir CH6-nın kütləsi. CH5 bromun kütləsi isə 157-dir. X də bərabərdir 15, tam onda 7. Sonra burada 2, 3 və 4 oksigenlərin sayını soruşur turşularda. Baxın, nitrat turşusu HNO3, qarışqa turşusu HCOH, ortofosfat turşusu H3PO4, xlorid turşusu HXLORO2, karbonat turşusu H2CO3-dür. Burada qeyd eləmişəm. Gördüyünüz kimi 3 oksigen bura aiddir, 2 oksigen bura aiddir. 4 oksigen, 2 oksigen və 3 oksigen. Demək 1 BD, 2 AY, 3 C. Bu qədər.